Bu bizim ikinci şehidimizdir, batalyonun ikinci şehididir. Birinci batalyonun şehidi olup Kerim Kerimov. Goranboy göçlerinde rahmet ettiğini. Kursant idi. Leytenant almalı da almadı. Kaldı çizilen gitti orada şehit oldu. İkinci şehidimiz. Batalyonun ikinci şehidi Sipahi kardeşim. İkinci şehidimiz bu. Batalyonun ikinci şehidi. Düzdü bizim şehidimiz olup 173 nefer. Ama bu ilk şehitlerimizden. Allah bütün şehitlere, burada yatan şehitler, hamısı bizim şehitler. Biz gelmişiz tek, bunu yok, bütün şehitlerimizi yad edin. Ona göre, ben onların valideynleri karşısında baş eğerim, minnettarım onlara ki, böyle mert yücü doğranlar günahını getirir. Onların kebri nurladı olsun. Amin. Amin. Burada çoklu yaralı uçakların eskerlerimiz, gazi deyilen əsgərimiz, zabitimizdir, qərərgah rəisi olur, çoxlu zabitlər var, əyəqləri yox, qoldan şükürcədir. Onlara da Allah can saxlı versin. Allah arzu edir ki, nə qədər Allah onlara yazıb, özü bilən məsləhətdir, nə qədər yaşasınlar. Qalanları da ki, mənim əziz igidlərim, mənim əziz həmdaşlarım, yoldaşlarım, silahdaşlarım, Babes 44 taburunun şəxsi heyətinin günkü gündən təbrik edirəm hamımızı. Gün gəlib əziyyət çəkmişsiniz. Dün bayramlardan gəlmişsiniz, burada iştirak edin. Gələ bilməyənlər də elə bilsinlər ki, günlər bunlar gəliblər, burada iştirak edirlər. Biz bu ənənəmizi daim eləyəcəyik. Bütün rayonlarda, harada varsa şəhidlər orada iştirak edir. Allah rəhmət eləsin. Kimin var? Əlim əlim, kim? Tanmaq lazımdır. Kim nə deməsidir? At sözünü. Burada da mikrofon yoxdur. Özləri çıxır. Göyüş həvəsində deyir ki, mən manç olacağım, Azərbaycanın bayrağı, Azərbaycan həm kənar yerlərdə Azərbaycanın bayrağı həmişə ucaqda. Daxı ilə gətirdi şey, Nazir Azərbaycanın bayrağına, öz İsrail bayrağımıza günlük gəldi. Bütün şəhətlərimizə Allah rəhmət eləsin, mən o şəhətlərə bu şeydə əsirəmişəm. Nəfir düşmənlərə çöktürdü. Keçin fəsqələrə. Biz mərk əskərimiz, əl çatmaz zirvəyə saldı şanlıyız. Bütün şəhidlərlə birlikdə nazirimiz. Vətənin yolunda canından keçdi, müqəddəs şəhidlik yolunu seçdi. Ölüm badəsini bilərək işdi. Bütün şəhidlərlə birlikdə nazirimiz. Şəhidin ərliyi çıxarmayaqdan, xalqın gülür duyur bu şanlıyaqdan. Hayatsız düşmənə, alovdan otdan, bütün şəhidlərlə birlikdə nazim. Tanrıyə xoş gəldi bu əməlləriz, cənnət qapısına çatdı yerləriz. Sınmaz bir qarısız, doğma yerlərin, bütün şəhidlərlə birlikdə nazim. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Günləri bu şəhidlər yamanında bizim batalyonumuzda əsgəri. Faiq'in atası, kardeşi iştirak edir. Bunun sözünü nedir diyebilir? Fəxr eləməlisiniz, gerə oğul böyüsünüz. Kaç da fəxr eləməlisiniz ki, bir-birin insan gəlib durmuş. Hər gəncədən, tür rayonlardan gəlirlər. Hamısı yıxışıb rakib günləri
sizin oğlunuzu yad etmiş. Ondan sonra kalan şehit aileleri kimler var burada hamsi gelsin çıkış eylesin. Sözleri var. Sözü varsa çıksın ona çıksın. Buyurun. Yine şehidin adını bildik. Kimin ki var hamsi? Ben Mustafa Erzin. Hem komandirimdi, hem de benim üç kardeş bir cəhriyə yollandı. Bir kardeşim, balaca kardeşim şehit oldu, iki kardeşim balaca. Ben komandirimle böyle bir gözəl uşaqları bildim, minnettarımı bildim. Ben bu uşaqları gördüm ve çoxlarım görmüyorum. Bir daha minnettarım bildim. Allah bu şehitlerimizin gəni gəni gəni. Amin, amin. Başka söz olan var? Gel, gel, bir parça. Komandir. Merhaba dostlarım, can ciğerlerim, cephe yoldaşlarım. İnsan dünyadan köçmeye açılmadı, yani herkesin akıl yolu oladı. Ama şehit ölümlerin en büyük zirvesinde durur. Şehit özüyle beraber devletin, vatanın bayrağını aparır. Allah bütün şehitlerimize rahmet eylesin. Şehitler hiç unutulmuyor. Şehitler en yüksek zirvededirler. O zirveyə ucalıblar. Bu günləri bizim balalarımızın, bizim övladlarımızın və bizim xoşbəxt və şən yaşamamız üçün. Bak, burada qazilərimiz var. Bak, burada bütün döyüşçülər var. Bunların üzləri gülsə də bunların hamısının şey yaranmış. Allah hər kəsə can sağlığı versin. Hər kəsə, bütün döyüşçülərə, qazilərə və bu şahitlərin valideynlərinə can sağlığı versin. Mən onların qarşısında baş əyirəm, çünki belə bir övlad gətirib dünyaya. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bütün qazilərimizə can sağlığı versin. Ağsaqqallarımızı, böyüklərimizi başımızdan söyləmək. Allah bizə təpər versin ki, bu günləri gözü yolda qalan vətənimizi, gözü yolda qalan dağlarımızı Allah bizə təpər versin ki, bir günləri Qarabağda, Şuşada, Xan kəndində aktela toqalaşıq. İnşallah. Amin. Gəlməyənin bir kəlmə zəngi lazımdır. Babək, üstə futbol verəmək. Ha, futbol verəmək, döyüşə hazırıq. Bu fakat hamısı bilir. Kimin hazırdır? Kimin sözü? Sözü var, desin. Mən ilk dəfə bu batalyona gələndə üzümü bırak tutdum. Bırak, komandir. Komandir, komandir. Əsərlər, Türk döyüşdən tutmuş gəlmişdir. Mən sonradan gəlir. Mən elə qəbul elədilər ki, indi elə bir təxtən elə biləm ki, mənlə bir kəmin götürdüm. Allah sən mənim sağlam. Orxan qəni başda olmaq, bütün hamısın minnətləri. Bütün şəhətlərim qarşısında, baş əyirəmlə, onun valideynlərinə başdan səbir diləyirəm. Allah canına sağ olasın, Allah da olmaq. Sağ ol. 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 Her bir şehidin Azerbaycan boyda üreği var. O ürek bize emanettir. Bizim güzel halkımız var. Bizim dözümlü halkımız var. Allah Teala bize o günü kismet edecek ki biz öz torpaqlarımıza Ermeni qəsbkarlarını azad edeyen öz yurtcularımıza qayıdar. Abi. Şehidleri heç vaxt unutmaq olmaz. Şəhidlərin anası, anamız, atası, atamız, qardaşı, qardaşımız, bacısı, bacımızdır. Şəhidlər heç zaman unutulmazdır. Allah rəhmət eləsin şəhidlərinə. Allah rəhmət eləsin. Nazi. Mən də qısa bir çıxış eləmək istəyirəm. Babək 44-ün bütün şəxsi heyətini salamlayıram. Bir də kimdən görüşməmişdim. Çox gözəl ənənədir bu. Mən belə təsəvvür edirəm ki, o vaxtı tale idi, qədərdir, qismətdir. Şəhid qardaşlarımızın yerinə hər birimiz ola bilərdik. Məsələn, mən şəxsən şəhid olsaydım, mən də sevinərdim ki, mənim qardaşlarım gəlib məni ziyarət edirlər. Mən övlad böyütmək çox çətindir, çox çətindir. Bu saat hamı da övlad sahibidir. Bütün anaların, ataların əllərindən öpürəm ki, min bir əziyyətlə, istəklə böyütdükləri oğullar torpağın boynuna köçdülər, torpaq uğrunda. Allah onlara rəhmət eləsin, yerləri cənnət olsun. İnşallah Babək 44-ün qabrının qalan şəxsiyyətinə can sağlığı diləyirəm. Bu işlə indən belə inşallah bu tədbirimizi
İlham Məllimin rəhbərliyi ilə inşallah davam edəcəyik. Bu gün olsun, torpaqlarımız azad olsun, bizim şəhidlərimizin ruhu şad olsun. Amin. Amin. Allah rəhmət eləsin, bizə bir şəhidlər. Allah rəhmət eləsin. Nami, qayrıba biz zamanı sözünü ihtiyacdakəm. Mən də bütün tədbir iştirakçılarına sağ olun deyirəm, xoşgəlin üçün deyirəm. Bugünkü tədbirimiz bu Şamaxı şəhərində, gözəl diyarda. Nətərdim, Azərbaycan Respublikasının tarixi yaddaşı olan Şamaxıda keçirdirik. Mən fəxr eləm ki, bizim vətənimizin, torpağımızın belə evlatları var. Valideynlər də şəhid olan qardaşlarımız, dünyasını dəyişən qardaşlarımızın. Valideynlərinə həmişə deyirəm ki, indi də demək istəyirəm ki, onlar heç vaxt pis olmasın ki, mənim oğlum şəhid oldu. Mənim oğlum dünyasını dəyişdi, öldü, ağlamaq, qəmgün olmaq, qəmgün olmasınlar, əksinə qürurlu olsunlar, başlarını dik tutsunlar ki, Allahım sənə həmd olsun ki, mənə belə qürurlu, belə vətən oğlu, belə bir evlad yetişdirməyi nəsib etdi. Onlar fəxr eləsin, biz də fəxr eləyik, biz də rəhbərimiz, bizim şükür bugünkü günə Allah bizə belə bir gözəl xəlletli bir nəsib elədi, qismət elədi ki, başda İlham müəllim olmaqla, Abişər müəllim, Taktik qardaşımız, hamısından da böyüyü bizim Şamaxı şəhərində doğulu dünyaya gəlmiş bizim rəhbərimiz, böyüyümüz, bizə həmişə uşaqlarımız deyib ki, bizə daha ata əvəz olan İlham müəllim o vaxtdan bugünə kimi bizim böyüyümüz olub, indi də rəhbər kimi üst başımızdadır, Allah o əsk eləməsin. Amin. Onun böyüklüyü nəticəsində biz sürücü ölənə qədər bu missiyanı davam elətdirək, bütün sağ qalan uşaqlar hamı yığılsın və dünyasını dəyişən şəhid olan qardaşlarımızla valideynlərin, ata-analarını biz tapaq, onları yad eləyək, heç vaxt yaddan çıxartmayaq. Ölənə qədər gələcək nəsillərə, üzr istəyən böyüklərdən, bizdən əmələ gələn evlatlara bunları ötürək ki, bilsinlər ki, bunların belə ataları olub, belə əmləri olub. Mənim arzumdur ki, öz doğma qardaşlarımızdan çox hissəsin bu döyüş yoldaşlarımızın balaları, bir-birin, doğma əmi kimi. Gələcək nəsillər bilsin ki, belə oğullar olub. Boş-boşuna bu torpaq, bu vətən, bu gəlib bu yerə çıxmır. Belə oğullar olub, həqiqətən də əziyyət çəkən oğullar olub. Bu torpağa gözün qırpmadan canın şəhid verməyə hazır olan oğullarımız olub. Onlar unudulmasın, əbədi yadda qalsın, gələcək nəsillərimizin xatirəsinə çöksün, hopsun. Allah rəhmət eləsin hamısını. Söz olan var. Salam, mən də istiqamınızı salamlayacağım. Mən də cəbhə yoldaşlarımız sözündə şərik olaraq. Hamı danışdı, hamı sözünü dedi, amma elə düz ot demək lazımdır. Bizim Elxan Qəniyev, komandirimiz, bizə at olur, atılır artıq. Bu sözlə deyilir, bu təşəkkürə bax, biraz yaxşı çıxmır. Amma komandirimizin bir epizodunu deyil. Biz həməşə döyüşə gedəndə, əgər döyüş əməliyyatı gedirsə də, komandir bizi çıxır, düzür sıraya, deyir ki, bağları, kim bu axşam üçün qatıbsa, getməsin deyir. Komandirimizin bu qəlbi, bu ürəyi olduğu üçün, bu gün üçün bizim hamımız onun başındayım. Ona görə biz ona hamımız ata deyirik, hamımızın arxa deyirik, bizim arxamızdır. Biz də bu Şamaxıda yığıldığımızda, bu rayonda Adıgözəlov Cəmil, Allah rəhmət eləsin, öz kəndlərində şəhidsin, o mənim yanımda minyətçür. Bu gördüyünüz oğlan mənim yanımda minyətçür. Mən də ölə bilərdim, 5 dəfər minyətçür, birimiz şəhid olduq, gördüyünüz yaralandı. Yəni Allah bütün şəhidlərə rəhmət eləsin. Bizim hamımız bura yığılmış ki, bu şəhidlərin qarşısında, bu şəhidlərin valideynlərin qarşısında baş əyməyə. Yəni bu bizim borcumuzdur. Bunu heç vaxt çıxara bilməz yadımızda. Bu bizim, yəni biz heç vaxt bunu daya bilməz. Yəni bütün şəhidlər ölməyir. Əgər biz varıqsa, bizim nəsrimiz, davamçılarımız varsa da, bizim deməli şəhidlərimizsə ölməyir. Bunun qısasını da inşallah yaxınlardalarım. O azad elədiyimiz torpaqlarda, Qarabağda, Laçında, Şuşada inşallah Azərbaycan bayrağını yerlədərik. İnşallah. O vaxtı biz əsgər olanda komandir bizə biz şey deyirdik, 92-93 şeylərdi. Əgər bizə verdəyiz, verəsəydik, şey deyərdik. Görüşlərdə bərkimişəm, bişmişəm. Qorxu nədir, ölüm nədir bilmərəm. Mən ana sütünü and içmişəm, vətənin adını ürəyimdən silmərəm. Azadlıq uğrunda qanım tökülsə, saçlarım ağarıb, belim tükülsə, məzarım üstündə yollar çəkilsə, düşmənə baş əyib səcdə qılmaram. O vaxtı mən nazim deyirdim, hərə bir cür deyirdim, amma mən bu dəqiqə məsuliyyətdən özgür məsuliyyət öz üzərimə götürüb deyirəm, Babək 44 adımla. Babək 44-əm şirin arzularım yerinə almasa, vətənim zillətdən azad olmasa,
xalqım sevinməsə, elim gülməsə, ürəkdən şad olub biz də gülməliyik. Allah təala bizi güldürsün. Amin. Bir gün olsun deyirəm, bütün Qarabağ torpaqları, bütün işğal olmuş torpaqlar ermənilərin əlindən alınsın, bayrağımız həmən işdən salınsın, şəhidlərimiz orada yanıb deyək. Allah bütün şəhidlərə rəhmət eləsin. Amin. Amin. Sağ ol. Bayıq Əzim Əhmədov mənim, həm də biz çəkçələr, həm də ki sınıf durmuşuq. Həm də ki sınıf durmuşuq. Həm də ki sınıf durmuşuq. O şəhid olanda çox mən komandirim de dedi, burada ki, bağda çıxıq edin, uşaqlar da hamıqlarım, mən çox pis oldum. Yəni, şəhid oldu, şəhid olmaq hamımızın altı için biz şəhid olalım. Ən sevdiyimiz şey, bizə öyrənilən şey orada idi ki, şəhid olaq. Çünki o şəhid olmaq orada gözəlliyidir. Biz elə bir şey. Bütün şəhidlərə Allah rəhmət eləsin. Amin. Baba Kütürcün və qalanlarına Allah can sağ olsun. Amin. Amin. Söz alanlar var. Abdülzəl tarihi söz. Ha. Gel. Abdülzəl tarihi söz. Gel görəm. Yalçı tarihi. Şamaxı şəhərinin icra aparatından heç kim gəlmədi. Amma sən mərəzədən gəlib burada iştirak edirsin, sənə minnətlarımı deyirəm. Oğuzlar Şamaxı, dedim borcumuzdur, birinci. Şəhidlik çox yüksəkdir zirvədir. Biz fəxr eləyirik ki, bizim bayaq qardaşımız, zəmin qardaşımız bu zirvəyə yüksəlib. Onların valideynlər də fəxr eləməlidirlər ki, övladları belə bir şərəfli yol keçir. Dövləti vətəni yolunda öz canından keçərək yüksək zirvəyə qalxır. Bugün mən həm də bir qürur keçirirəm ki, 92-ci ildə o qanlı qadalı günlərdə bir yerdə olduğumuz döyüş yoldaşları bir yerə toplaşmışıq, bir araya gəlmişik. Hər kəsdə mən böyük ruhu yüksəliyi görürəm. Komandirimiz də maşallah, cavandır. Və inanıram ki, bu torpaqlarımız azad olmasında biz bu gün də hazır o köz dövməmizi verək. Və inanıram ki, belə oğlanlar olan yerdə Azərbaycan torpağı heç vaxt işğal altında qalmayacaq. Bütün Allahdan şəhidlərimizə rəhmət diləyirəm. Bütün yoldaşlara can sağlığı. Uzun ömür arzuyorum. Sağ olun. Sağ ol, sağ ol. Sağ ol. İşıq saçır, hər millətə, hər məsəbə istatıq, qucağına canım qurban, Azərbaycan. Başım üstə məğrur-məğrur dalğalanan, bayrağına canım qurban, Azərbaycan. Ruhuma büt, ruhuma büt, cismim üçün, vətən olan torpağına canım qurban, Tələsməyin, tələsməyin, tələsməyin. Bir oğul yetişdi ana vətəndə,
Ürəklərdə qaldı gözdən itəndə, şəhid olmaq üçün getdi gedəndə. Haqsızlığa, haqsızlığa sinə gərdi mübariz, yadigarı namə oldu, söz oldu, vətəninə, öz əhdinə düz oldu. Bir gecədə silinməyəniz oldu, yüz yağını yerə yıxdı mübariz, qeyrətinə sığdırmadı olanı, getdi haqq əli ilə bölsün yalanı. Getdi haqq əli ilə bölsün yalanı, Allaha tapşırdı ata ananı, ürəyində vətən dərdi o mübariz, o bütöv istədi Azərbaycanı, ayırmadı Qarabağı, Muğanı, ürəyində vətən dərdi mübariz. Yine değeriniz var. Var var. Qanımdır, canımdır Azərbaycanım. Adımdır, sanımdır Azərbaycanım. Uğrunda canından keçənlər olub, əcəl şərbətini içənlər olub, gözəl dünyamızdan köçənlər olub. Oğullar itirib Azərbaycanım, igidlər yetirib Azərbaycanım. Faydası olmadı hər görüşmənin, əzəldən bulandı suyu çeşmənin, böyük hünər ilə yağı düşmənin, salmışdın canına talan ay şikar, göylər nalə çəkdi, yerlər ağladı, anan qara geydi, qara bağladı, sinəmizə böf. Dərdin sinəmizi çarpaz dağladı, balası atasız qalan ay şikar, vardı güllə batmaz zirəkdən donun, oldun sərkərdəsi milli ordunun, zülmə məruz qalan odlar yurdumun, dərdinə qəlbinə salan ay şikar. Şəhidlik ən uca, ali zirvə, heç kəs bu zirvəyə yüksələ bilməz. Vətən xalq yolunda ölən şəhiddir, hər ölənə şəhid deməzlər. Alqış vətən torpağını canından əziz bilənlərə, alqış olsun vətəni üçün döyüşlərdə ölənlərə. Vətən uğrunda, xalq yolunda, ölümdən qorxmadan siz şəhid oldunuz. Vətənin qəhrəmanlıq tarixində əbədi silinməz iz qoydunuz. Düşmənin atdığı güllə mərmilər döndərə bilmədi sizi bu yoldan. Azadlıq deyərək irəli gedib, siz şəhid oldunuz xalqın adından. Sağ olun. Sağ olun. Sağ olun. Ölənlərin ruhuna an içirəm, ölənlərin qisasını almağa, şəhidlərin ruhuna an içirəm. Qorumaq üçün qız gəlinin ismətini, çəkmək üçün bu torpağın qeyrətini, dəf etmək üçün düşmənin niyyətini, şəhidlərin ruhuna an içirəm. Qurtmaq üçün onların göz yaşını, qorumaq üçün kiçik bacı qardaşımı, qucaqlayıb şəhidlərin baş daşını, şəhidlərin ruhuna an içirəm. Məktəb direktorunu Ziya müəllimə də böyük minnətdarımızı bildiririk. Bu günləri, bunları hazırlaşdırmışsınız, gəlmişsiniz. Bu günləri şəhidlərimizə bir gözəl bir şeirlərlə. Ha, bunlara ki, bu tərbiyəni verən o məktəbə çox minnətdarımız var. Ziya müəllimə adlı təşəkkürümüzü bildiririk. Ha, Allah var eləsin, ildə də gəlib rəhmətli cəmini ziyarət eləməyə həmişə gələcəyik. Həmişə onlardan ildə bir yerdə olacaq.